Şərtə əsasən, teta bucağının verilən aralıqdakı qiymətlərində y bərabərdir sinus teta və y bərabərdir kosinus teta funksiyalarının qrafiklərinin neçə nöqtədə kəsişdiyini tapaq. Qiymət tetanın 0 və 2 pi aralığını əhatə edir. 0 və 2 pi də bu aralığa daxildir. Həll etmək üçün soldakı cədvəli formalaşdırmalıyıq. Bununla tetanın verilən intervaldakı qiymətlərində kosinus və sinusun qiymətlərini tapacağıq. Daha sonra isə vahid çevrə və koordinat sisteminin köməyi ilə qrafiklərimizi çəkib neçə nöqtədə kəsişdiklərini analiz edəcəyik. Gəlin, başlayaq. Qrafiklərdəki oxların adlarını yazaq. Bu, vahid çevrə və bunlar müvafiq olaraq X və Y oxlarıdır. Koordinat sistemində isə kosinus və sinusu çəkəcəyik. Bu hissə Y oxu, üfüqü ox isə teta bucağının oxudur. İlkin olaraq tetaya 0 qiymətini verək və qrafiklərin nə nəticə verdiyinə baxaq. Teta 0 olduqda vahid çevrə üzərində bu nöqtədəyik. Bu nöqtənin koordinatları 1 və 0-dır. Vahid çevrənin xassəsindən də bildiyimiz kimi, kosinus teta x koordinatı olduğundan 1, sinus teta isə y koordinatı olduğundan 0-a bərabərdir. Bununla tetanın 0 qiymətində kosinus teta 1, sinus teta isə 0 olur. Növbətiyə keçək. Teta pi bölünsün 2 olduqda 90 dərəcə olduğundan bu nöqtədəyik. Nöqtənin koordinatları nəyə bərabərdir? Bu nöqtədə x bərabərdir 0, y bərabərdir 1-dir. Bununla uyğun olaraq kosinus tetanın 0, sinus tetanın isə 1 olduğunu müəyyənləşdirə bilərik. Teta bərabərdir pi olduqda, başlanğıcdan 180 dərəcə döndükdə bu nöqtədəyik. Koordinatlarını müəyyənləşdirək. Mənfi 1 və 0-dır. X koordinatı kosinus teta olduğundan mənfi 1 və sinus teta 0 olacaq. Son 2 bucaq qaldı. Teta 3 pi bölünsün 2 olduqda, başlanğıcdan 270 dərəcə döndükdə nöqtənin koordinatları nəyə bərabərdir? 0 və mənfi 1. Kosinus teta x olduğundan teta da həmçinin y koordinatlarının qiyməti ilə eyni olduğundan mənfi 1-dir. Son olaraq gəldik 2 pi-yə. Başlanğıcdan 2 pi qədər döndükdə tam dövrə vururuq və başladığımız nöqtəyə qayıdırıq. Nöqtələr eyni olduğu üçün koordinatlar da eyni olacaq. Deməli, teta 2 pi olduqda kosinus 1, sinus isə 0-a bərabərdir. Tapdığımız qiymətləri qeyd etməklə qrafikimizi formalaşdıra bilərik. Başlanğıcı kosinusdan götürək. Gəlin, Y-in qiymətlərini də yazaq. Bura 1, bura isə mənfi 1 olsun. İndi Y bərabərdir kosinus tetanın qrafikini çəkəcəyik. Teta 0 olduqda, kosinus teta 1-dir. Teta pi bölünsün 2 olduqda, kosinus teta 0-dır. Teta pi olduqda, kosinus teta mənfi 1-dir. Teta 3 pi bölünsün 2 olduqda, kosinus teta 0-dır. Son olaraq, teta 2 pi olduqda, kosinus teta 1-dir. Qrafikimiz təxminən belə görünür. Çalışaq ki, forması düzgün alınsın. Beləliklə, bu, y bərabərdir kosinus tetanın qrafikidir. İndi, eyni addımları sinus tetanın qrafikini çəkərkən də təkrarlayacağıq. Teta 0 olduqda, sinus da 0-dır. Teta pi bölünsün 2 olduqda, sinus teta 1-dir. Teta pi olduqda, sinus teta 0-dır. Teta 3 pi bölünsün 2 olduqda, sinus teta mənfi 1-dir. Teta 2 pi olduqda, sinus teta 0-dır. Bununla nöqtələri birləşdirək. Sinus tetanın qrafiki təxminən bu formadır.
Şərtə əsasən, bu iki funksiyanın qrafiklərinin tetanın verilən aralığı üçün neçə nöqtədə kəsişdiyini tapmağımız istənilirdi. Qrafika baxsaq, aydın şəkildə görə bilərik ki, iki funksiyanın qrafikləri iki nöqtədə kəsişirlər. Tetanın 0 və 2π aralığında sinus və kosinus qrafikləri iki hissədə kəsişir. İndi isə gəlin, bu iki nöqtənin nə olduğunu tapmağa çalışaq. Diqqətlə baxdıqda, bu nöqtələrdən birincisi 0 və pi bölünsün 2, digəri isə pi və 3π bölünsün 2 aralığına düşür. Vahid çevrənin köməyi ilə bu bucaqların qiymətlərini tapaq. Bu hissə pi bölünsün 4-ü xatırladır. Vahid çevrə üzərində yoxlayaq və əmin olaq. Pi bölünsün 4 bucağını qeyd edək. Pi bölünsün 4 radian 45 dərəcə ilə eynidir. Tapmalı olduğumuz bu düz xəttin çevrə ilə kəsişdiyi nöqtənin koordinatlarıdır. Nöqtədən perpendikulyar endirdikdə çevrə daxilində düz bucaqlı üç bucaq yaratmış olduq. Daha anlaşıqlı olsun deyə bu üç bucağın böyük formasını burada çəkək. Bu üç bucaq haqqında nə bilirik? Bu bucaq 90 dərəcə, digəri isə 45 dərəcədir. Hipotenusun uzunluğu radiusdur və vahid çevrənin radiusu 1 olduğundan hipotenus da 1-ə bərabərdir. Təpədəki bucaq da 45 dərəcədir. Çünki bütün bucaqların cəmi 180 olmalıdır. Üç bucağın xassəsinə əsasən iki bucaq eynidirsə, deməli bu iki tərəf bir-birinə bərabərdir. Düz bucaqlı üç bucaqda istifadə etdiyimiz Pifaqor teoreminin köməyi ilə bizə məlum olmayan iki katetin uzunluğunu tapa bilərik. Katetlər eyni olduğundan ikisini də A adlandıra bilərik. Pifaqor teoreminə əsasən A kvadratı, üstəgəl A kvadratı bərabərdir hipotenusun kvadratına, yəni 1-ə. A-ları toplayaq, 2A kvadratı bərabərdir 1. A kvadratı bərabərdir 2-də 1. Hər iki tərəfin kökünü alsaq, A bərabərdir kök altda 2-də 1 və ya A bərabərdir 1 bölünsün kök altda 2. Kəsrin surət və məxrəcini kök altda 2-yə vursaq, surətdə 1 vurulsun kök altda 2, məxrəcdə isə kök altda 2-nin kvadratı, yəni 2. Deməli, üç bucağın katetlərinin uzunluğu kök altda 2 bölünsün 2-yə bərabərdir. Vahid çevrəyə baxaq. Bu hissənin də uzunluğu kök altda 2 bölünsün 2-yə bərabərdir. Bu hündürlük də kök altda 2 bölünsün 2-yə bərabərdir. Tapdığımıza əsasən, nöqtənin koordinatları nəyə bərabərdir? Uyğun olaraq, x koordinatı və y koordinatı kök altda 2 bölünsün 2-yə bərabərdir. Başlanğıcda dediyimiz kimi, x koordinatı kosinus olduğundan kök altda 2 bölünsün 2, y sinus olduğundan kök altda 2 bölünsün 2-yə bərabərdir. Nəticəyə əsasən, teta pi bölünsün 4 olduqda sinus və kosinus bir-birinə bərabərdir və bu səbəbdən də bu bucaq altında iki qrafik kəsişir. Bəs bu bucaq, bucağın yerləşdiyi aralıq pi və 3π bölünsün 2 olduğundan bucaq təqribən burdadır. Eyni qaydada bərabər yanlı üç bucaq olsun deyə pi-nin üzərinə pi bölünsün 4 gəlirik. Teta bucağı 5π bölünsün 4-ə bərabərdir. Cədvələ də qeyd edək. Teta 5π bölünsün 4 olduqda sinus və kosinus funksiyalarının qiymətləri nəyə bərabərdir? Bunu tapmağın müxtəlif yolları var. Bunlardan birinə əsasən, qarşılıqlı bucaqların bərabərliyi xassəsindən istifadə edərək, bu bucağın da 45 dərəcəyə bərabər olduğunu müəyyənləşdirə bilərik. Əvvəlki üç bucaq kimi bu hissədə də bir düz bucaqlı üç bucaq çəkək. Burada bu 45-dirsə, bu bucaq da 45 dərəcədir. Bu iki üç bucaq bir-birinə çox oxşuyur. Hətta eynidirlər. Hipotenus da
1 olduğundan hər iki katetin uzunluğu kök altda 2 bölünsün 2-yə bərabərdir. Son olaraq bu nöqtənin vahid çevrə ilə kəsişmə nöqtəsinin koordinatları nəyə bərabərdir? Bu hissədə x oxu üzrə sol istiqamətə, yəni mənfi qiymətlərin olduğu istiqamətə yönəldiyimizdən x koordinatının göstəricisi mənfi kök altda 2 bölünsün 2 olacaq. Bəs y koordinatı necə? Ordinat oxu üzrə y-in mənfi qiymətləri istiqamətində yönəldiyimizdən cavab mənfi kök altda 2 bölünsün 2 olacaq. Müvafiq olaraq teta 5 pi bölünsün 4 olduqda kosinus mənfi kök altda 2 bölünsün 2, sinus da həmçinin mənfi kök altda 2 bölünsün 2-yə bərabərdir. Birinci kəsişmə nöqtəsində olduğu kimi, burada da hər iki koordinat bir-birinə bərabərdir.